Həftənin son gününü təbriklə, eğlencə ilə, nəğmə ilə, hər şey daxildə başa vurar. Hər kəsin zövqünə oxşayan hər şey daxildə. Əməkdar artist Baloğlan Əşrəfov. Məndən uzağa getmə, ay qız, ay qız amandır. Bağrımı alqan etmə, qadanalım. Və əməkdar artist Gülbahar Şükürlü. Həftənin son günü hansı sirlərin üstü açılacaq? Hansı sürprizlər yaşanacaq? Bütün bunları bilmək istəyirsinizsə, bugün hər şey daxili qaçırmayın. Heç nə hevslənməyin. Nə olursa da yaxşıya doğru olur. Mən fikirləşirəm ki, insan birini itirirsə sevgidən söhbət gedir. Ondan da gözəlini Allah nəsib eləyir. Onun üçün heç vaxt hevslənməyə dəyməz. Nə olursa da yaxşıya doğru olur. Əminəm ki, bugünkü verilişimizi siz də çox sevəcəksiniz. Soruş niyə qızım?
Nəşin? Həftə sonu. Hə. Bol enerjim. Bəli. Həftə sonumuzu bitiririk. Necə maraqlı. Doğum günü qeyd edəcəyik bu günləri. Amma çox maraqlı qonaqlarımız. Sevilən qonaqlarımızla bərabər. Əsas odur ki, doğrudan da populyar olmaq bir tərəfə, sevilmək hər kəsə nəsib olmur. Amma bugünkü qonaqlarımızın sizin qəlbinizə yol tapdığından 100% əminəm. Gəlin bərabər anonsları bir daha izləyək, sonra soruşacağım görüm. Cahan qrupunun bugünkü gəmləri niyə batıb? Həftənin son gününü təbriklə, əyləncə ilə, nəğmə ilə, hər şey daxildə başa vurar. Hər kəsin zövqünə oxşayan hər şey daxildə. Əməkdar artist Baloğlan Əşrəfov. Məndən uzağa getmə, ay qız, ay qız amandır. Bağrımı alqan etmə, qadamım. Və əməkdar artist Gülbahar Şükürlü. Həftənin son günü hansı sirlərin üstü açılacaq? Hansı sürprizlər yaşanacaq? Bütün bunları bilmək istəyirsinizsə, bugün hər şey daxili qaçırmayın. Bax beləm, yenə də söylürük. Hər şey daxili qaçırmırsınız, Cahan qrupu. Nə olub sizə bugün? Nə olmuş sizə, acaba düşünüyoruz? Sabahınız xeyir olsun. Sabahınız xeyir. Yox, hər şey qaydasındadır, biraz yorğunçuluğu var. Nə yorğunçuluğudur, toy var idi günə. Neçə gün dalba-dalba biraz yoruluruq ona. Yalan, öskürməməm. Eşitmişdim səni, gəlib gördüm hörmətini. Eşitmişdim sərvətini, gəlib gördüm hörmətini. Mehir salmışam axı, heyran olmuşam axı, gülmət almışam axı, şamaxı, ay şamaxı. Mehir salmışam axı, heyran olmuşam axı, gülmət almışam axı, şamaxı, ay şamaxı. Sən belə deyildin, əzal ay qumba, nə qədər gözəlsən, gözəl ay qumba. Sən belə deyildin, əzal ay qumba, nə qədər gözəlsən, gözəl ay qumba. Çəmkir çay yurdumun şəkil şəkil igidlər oynağı, şəkil şəkil ömrümün dövranı, şəkil şəkil igidlər oynağı, şəkil şəkil ömrümün dövranı. Təşəkkür edirik. Yeri gəlmişkən Naxçıvanı oxuduz. Mən Naxçıvana bilet tapa bilmirəm getmək üçün. Yəni mən Parijə rahatlıqla bilet alıb uçub gedə bilərdim. Mən bir həftədir ki mən bilet tapmıram ki Naxçıvana gedim. Yəni məni aparın. Aparım məni ora, mənim işim var orada. Doğrudan biletlər yoxdur, görün nə qədər gözəl deyirlər, özə turistlər çoxdur, yəqin ondan dolayı. Nə vaxt gedirsin? Sabah. Belə yəqin mənim biletimi sən almışsan. Onlar o bileti mənə verəsin. Bir dənə. Mən 4 nəfər gedirəm deyə, onun üçün tapa bilmirəm bilet. Dedilər, bir olsaydı, heç olmasa barı təşkil eləyə bilərdi. 400 deyə mümkün deyil. Amma olar o, sən bir dənə sən biletini götürüm, ondan sonra gedin bir dənə orada kim nəsə yalvarım, ona deyim ki, sən təyyarıya minməmən minim. Olmaz? Olmaz, yavucuqa, olmaz. Amma inşallah gələn həftə yəqin ki, qabaq... Ey könül, ey könül, dağın Naxçıvan, əllərin sevgili yarın Naxçıvan. Ey könül, ey könül, dağın Naxçıvan, əllərin sevgili yarın Naxçıvan. Teşekkür ederim Cahan Grubu, çok sağ olun. Belə bütün bölgələrimizə salamlı. Təbriz necə gedim sən mə dedin? Maşınla. Maşınla Çeriz İran. Halal olsun. Yəni ki, çox gözəl bir fikir söylədi. Maşallah işləyirmiş. Hə, amma qonaqlarımızı dəvət edək. Bəli. Uzun müddətdir o insanı görmürdük efirimizdə.
Çok darıxmışdı. Bizdə yox, ümumilikdə uzun müddətdir ki, efirlərdən uzaq düşüb, kənar düşüb. Mən istəyirəm, dəvət edək, bilirəm ki, bu günləri bütün ifalarını sevə-sevə dinləyəcəksiniz. Respublikamızın əməkdar artisti bu günləri Baloğlan müəllim bizimlə bərabərdir. Nələndir göz yaşıma? Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiz? Çox sağ olun. Mən öncə ansamblın uşaqlarını, oxuyan balaları təbrik edirəm. Sizlərə can sağlığı arzulayıram. Və məni bura kim dəvət edibsə, Allah onlara can sağlığı versin. Xoş gəlmişik, safa gətirmişik. Düzdür. Amin. Amma gətirmişsiniz, bir ifanızı da dinləyək sizin. İstəyirik, ürəyimizdən keçir. Darıq, buyurun. Keşkimi kime değişti? İnleyen bir tarı sime değişti. Zaman mı değişti? Sen mi değiştin? Zaman mı değişti? Sen mi değiştin? Ben o sevgilinem, sen o değilsen. Ben o sevgilinem, sen o değilsen. Günahım da yoktu deyem bağışla. Sebepsiz başımı eğen bağışla. Bana öyle bakma dalgın bağışla. Ben o sevgilinem, sen o değilsen. Mənə elə baxma dalğın baxışla. Mən o sevgilinəm, sən o deyilsən. Mən o sevgilinəm, sən o deyilsən. Yara vurdun kövrək qəlbimə. Mən nə deyim sənin kimi həmdənə. Həqiqət acıdır desəm incimə. Həqiqət acıdır desəm incimə. Mən o sevgilinəm, sən o deyilsən. Mən o sevgilinəm, sən o deyilsən. Günahım da yoxdur deyən bağışla. Səbəbsiz başımı əyən bağışla. Mənə elə baxma dalğın bağışla. Mən o sevgilinəm, sən o deyilsən. Mənə elə
baxma dalğın bağışla. Mən o sevgilinəm, sən o deyilsən. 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 Sən o deyilsən. Teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Allah sizleri korusun. Seher seher biraz istemedim böyle. Estağfurullah. Körüyek ama bu mahalde benim hoşum gelir. Ama çok güzel sözler var. Deyir ki benim günahım da yoktu ki ben sen deyim bağışla ki bunlar hamısı bitsin. Çok güzel mahnı. Bu mahnını sevenler çoktu. Bu mahnının sözleri güzel. Xanım, xatın bir şairimiz var, Cığatel. Ay, buradan sözleri onundur, musiqisi de Ruslan Səfəroğlu'nun. Salamlarım buradan. Her ikisini ümumiyyətlə mən bilirəm ki, Ruslan müəllim özü de çok istedadlı bir insandır. Onun için bəstələdiyi her bir musiqidə sevgi var. Teşekkür ederim Bağlan müəllim. Ama əlbəttə ki, sizin ifanızda bambaşqa alınır. Çok sağ olun. Ruslan bu mahnını mənə hədiyə edib. Ay. 3-4 tane mahnı gösterdi dedi. Mənim istəyirəm ki sən mənim mahnılarımdan birini oxuyasan. Bir Allah şahiddir ki mən ona heç yani aramızda ayrı söhbət olmuyor da. Mən de bu mahnını eşitdim, dedim bunu oxuyacağam. Yaxşı eləmisiniz. Bağlan müəllim, növbəti qonağımızı dəvət edək. Növbəti qonağımızın da deyirlər ki Sevçikam hal-hazırda başı qarışıqdır. Amma başı nəyə qarışıb? Özü danışsın. Yeri gəlmişkən martın 20-si ad günüydü. Amma martın bilmirəm 20 neçəsizə qeyd etdi, amma bizi çağırmadı. Demək doğma yaxın deyilmiş. Respublikamızın əməkdar artisti Gülbahar xanım bugün bizimlə bərabərdir. O gözəl xanımdır. Nə oldu? Bizdən ayaq kəsən gözəl, bizdən ayaq kəsən gözəl. Duyan azdan anasın. Teşekkür ederim. Sabahınız xeyir olsun. Hoş gəlmisiniz. Çok sağ olun. Necəsiz? Sağ olun. Sizin de sabahınız xeyir olsun. Bugün güllü çiçəklisiz. Can, siz necəsiz gözəllər? Yaxşı, çok yaxşı, sağ olun. Yaxşı olmağa çalışırıq. Musiqiçilərin de sabahı xeyir olsun. Hamımızın. Baloğlan müəllim, sizi de hoş gördük. Teşekkür ederim. Ama sizi eleştirək hələ ki. Çünkü ifaya hazırlaşacaksınız tabii ki. Növbəti sonuncu qonağımızı dəvət edək, sonra ifa alaq. Səbəbkarımızı əslində sona niyə saxladıq? İstədim biraz intizarda saxlayım ki, acaba gələcək, gəlməyəcək. Amma artıq şirinimiz buradadırsa, demək bu günləri səbəbkar da bizimlə bərabərdir. Yazılıb ki, yaşın üstünə yaş gəlir. Ay Malaf müəllim. Amma biz də söyləyək ki, yeni yaşınız mübarək olsun. 53 rəqəmi sizə düşərli olsun inşallah. Baba olasız. Amin. Bax, bunu sizə arzulayıram. Mən istəyirəm Manaf Ağayevi dəvət edək. Bu günləri Manaf müəllimin doğum gününü qeyd edəcək. Ay canı yanmış, nə bəxt nəvərsən, ay canı yanmış. Hoş gəlmişsiniz Manaf müəllim. Çox sağ olun. Hoş gününüzə gəlmişik. Maşallah. 53 yaş heç vermək olar təbii ki yox. Yox. Əslində onu zarafat ediblər. Yerləri dəyişməli idi 35-ə. 35-dir. 35 yerin səhv qoymusunuz. Salamlayıram bütün dostları. Gülbahar xanımın Baloğlan qardaşımı həm də sizi. Sabahınız xeyir olsun. Çox sağ olun ki belə bir gündə belə bir dostlarımla bir yerdə dəvət eləmişsiniz. Hoş geldiniz. Ama Manaf müəllim, ifanızı dinləyək, daha sonra söhbətlərimiz olacaq. Büyük məmnuniyyətlə. Buyurun. Nə oldu? Manaf müəllim, əslində deyəsə mahnımız gəlmək istəmir hələ ki. Söy, gəl. Thank you.
olsa həsrətin nələ rəsiyəm Mən o qızın dəlisiyəm, onu sevən birisiyəm O mənim olmasa həsrətin nələ rəsiyəm Hoş gelmişsiniz. Yeni yaşınız mübarek olsun. Çok sağ olun. Düşerli olsun. Çok Amin. Sağ olun. Manaf Məlim, bir bizden gizlettiğiniz bari neyse. Mən bayağı söyledim ki, inşallah baba olasınız. Belki hazırlaşırsınız. Belki yoktu. Olmuşsunuz, haberimiz yoktu. Yok, inşallah öyle bir şey yoktu. İnşallah olan da məlumatınız olur. Ha, onu da en birinci mi edersiniz? Haşi. Mütləq. Dost-dostu tən gərək. Söz verirəm ki, kravatından tutmuş kalyaskasına kimi özüm alacağım. Manaf Məlim. 53 yaş. Əslində çox maraqlıdır. Manaf müəllimin bu yaşa kimi belə deyək də deyirlər ki, kaş bunu eləməzdim kəlməsi olub həyatında. Yəni belə lap ciddi məsələ. Təbii ki, təbii ki, o qədər olub, çox olub da. Çox olub. Bəli. Bu sənətlə bağlıdır yoxsa şəxsi həyat? Yox, sənətlə yox. Sənətdə də olub amma o dərəcədə yox. Məsələn buran olub, belə deyim də bizim dildə, məsələn, xainlik olub, bu həmişə olub, Hı-hı. sənətdə bu mütləq olmalıdır. Amma əsas kənarda, məsələn, elə bir şeylər, ürəyini vermişsən, canını vermişsən, cibin pulunu vermişsən, sonra görürsən ki, dəyər yox, dəyməz imiş də. Yəni, vaxt zaman gələndə, o seçim qarşısına gələndə görürsən ki, hamısı nakör çıxır. Ona görə də belə şeylər çox olur. Bir mənim həyatımda yox, inandıram ki, bunu hamının həyatında olur, peşmançılıq olur. Amma yenə Allah bilən məsləhətdir. Yəni, sən deyir, elədiyin elə xalıq bilməsə də balıq bilə belə bir məsəl var. Amma belə şeylər çox rastlaşmışam. Çox rastlaşmışam. Amma biz bugün təbii ki, çalışdıq ki, sizə yaxın olan dostlarınızı verişimizə dəvət edək. Bizimlə bərabər sizi təbrik etsinlər. Manaf müəllim dostluqda yanılıb mı? Elə danışdığım dostluq idi də demək olar ki. Yəni, mən dost kimi özüm haqqında biraz... Böyük çıxmasın. Dost kimi bilirəm yaxşı dostlarım. Yaxşı yoldaşam onu. Yəni, heç kim şəkki şübhəsi eləyə bilməz də. Çünki ondan qabaq-qabaq oturub ona həyatı başa salalım ki, dost belə olur. O, mənim bir sintidatı çalanım var. Bir gün oturub, nəsə oturub yeyib içirdik. Hələ bir sağlıq dedi. Bu da heç danışan deyil. Danışan deyil. Hələ durdu bir sağlıq dedi. O söz mənim yadımdan çıxmır. Mənim haqqımda çox sağlıqlar deyib. Amma sadə bir söz. Nəsə, hərə bir tərəf orada ad günü idi, ona görə deyirəm. Hı. Birdən qayıtı dedi ki, dedi mən sənin haqqında nə deyim, belə bir məsəl var, deyir ki, sənə canım da qurbandı, balamın başı, bu sadəcə bir sözdür. Çox istədiyini bildirirsən, heç kimi canını da vermir, heç kimi balasını da qurban verir. Bu sadəcə bir istəkdir, belə bir söz var. Düz. Amma bir oğlan ki,
pulun varın dövlətin dosta verebilirsə, inandırım o canınla verer. Mən o dostlardan olmuşam. Yani bunu dostlarım da bilir, dostlarım da görür. Yani heç vaxt dostuma neyse belə fikirləşməmişəm. Yəni təbii ki, yaxşı dostlardan, yaxşı oğlanlardan söhbət gedir. Malımı, mülkümü verməyə də hazıram. Maşallah. Hə, yəni yaxşı dostum üçün hər şeyimi verərəm. Həyatda dostu simvolu deyərəm. Yəni bunu mənim ətrafım bilir. O mənəm. Düzdür, ama mən yenə də vurğulamaq istəyirəm ki, düzdür, biz müəllimin balaları yaşındayıq, ama hə, bizim hər zaman nə çətinliyimiz olsa, mən ilk olaraq elə Manaf müəllimdən zəngi gözləyirəm. Çünki əminəm ki, zəng vurub deyəcək, qızım, plazada ehtiyacımız yoxdur, baxa, mən yanınızdayam. Çox sağ olun. Bu kəlməni hər zaman Manaf müəllim, çətinlik də olsa, xeyir iş də olsa, hər zaman Manaf müəllim bu kəlməni bizə söyləyib. Mən fikirləşirəm ki, onu söyləməkdə ürək lazımdır. Yəni, hər insan onu işləməyi bacarır. Dostdan gedirsə söhbət sonra yadımdan çıxacaq imkan olmayacaq. Birincisi, bunu mənim dostum, həmi ən birinci fanatlarımdan biri olan Sənandı, orada durubdu. Sənam, buradadır Sənam. Hə, bunu hədiyə edib mənə. Zəng edib ki, xahiş edirəm, oranın tortun mən gətirim, demişim ki, gətir. Ona təşəkkürümü bildirirəm. Sənan, çox sağ ol. Təşəkkür edirik. Həmişə mənə qarşı. Və mənim ad günümə mənim dostlarım gəlib. Soçidən Rövşən qardaşım bir dəqiqə bizə baxır. Qazaxıstandan Şahvələddin qardaşım bizə baxır. Həm də onların sabah bir xeyir işidir. Onu da təbrik edirəm. Rövşən qardaşımı da təbrik edirəm. Çox sağ ol ki, gəlmişsən. İnşallah sabahda bir yerdəyik. Öpürəm hamınızı, bütün dostları. Və mənim dostum, qardaşım, ən canımın yarısı. İlham qardaşım bir dəqiqə bizə baxır, elə bizim dostumuzdur. Ona da can sağlığı arzulayıram. Heç vaxt neyliyim, necə eləyim deməsin. Həyat davam edir. Öpürəm mənim qardaşım səni. İnandıram ki, hər şeydə gözəl olacaq. Amin, inşallah. Amma bizim bir sücretimiz olacaq. Bəli, hal-hazırda istəyirəm sücretimizə keçid alaq. Daha sonra Baloğlan müəllim bizə bir söhbət danışacaq. O söhbət nədir? Sücretdən sonra biləcəksiniz. Salam əleyküm. Sabahınız xeyir olsun müəllim. Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Həmişə siz gələsiniz. Gözləyirdim ama bilmədim bu tezliklə gəlmisiniz. Sizi yuxudan oyatdıq. Yox, elə təzə oyanmışdım. Allah köməyiniz olsun siz gəldiniz. Çox sağ olun ki gəlmisiniz. Səhər yeməyini sizin evinizdə yemək istədik. Böyük məmnuniyyətlə, böyük məmnuniyyətlə. Mən dünəndən hazırlaşmışam. İnşallah indi bişirəcəm gözünüz qabağında yersiniz. Buyurun. Manaf müəllim, eviniz mübarək deyir. Çox sağ olun, çox sağ olun. Əslində siz gəlməmişsiniz, hamısı bütün sənətçilər, dostlar, bir neçə dəfə çəkiliş dolublar. Çox şad oldum ki, sən bilsən ki, mən səni çox istəyirəm, sizi çox istəyirəm. Çox sevindim sizi alın. Allah razı olsun, qarşılıqladım. Birbaşa mətbəxə getmək istəyirik. Buyur, buyurun, buyurun, buyurun. Ay, Manaf müəllim. Tort. Hə, tort. Bilirik ki, artıq doğum gününüzə hazırlaşırsınız. Hə, inşallah. Bir neçə gün qabaqdan hazırlaşırsınız doğum gününüzə? Əslində, bir-iki gün də gedir, hələ sabaha kimi davam edəcək. Çünki başqa-başqa bir gün ailə ilə olsan, bir gün dostlarla olsan, bir gün yaxınlarla olsan, ona görə bir gündə hamısı alınmır. Bir gün evdə eləyir, bir gün çöldə eləyir, ona görə alınmır. Tortu da sağ olsun uşaqlar. Allah xoşbəxt həyat qismət eləsin, Allah ömür versin. Manaf bəy, bugün bizim üçün səhər yeməyini nə hazırlayacaqsınız? Sizin üçün pomidor yumurta çırtması eləyəcəm. Əslində, yəni özüm eləyəcəm. Yəni, bir dənə siz gəlməmişdən onu çəksin. Soğanı doğrayıb, qovurmusunuz? Əslində qovurulmuyor. Belə-belə qoymuşam ki, çünki evdə iyi olmasın, siz gəlinə qədər iyi seçsin. Qalan nə varsa göz qabanda özüm eləyəcəm. Çay qaynadı. Hə. Çay, çay da qaynadı, çay da qoymuşdum. Sən yatsan əgər, qofiyayın onu. Çox olsun yəni, elə bildim ki, plov pişirirsiniz, dəmə düşsün. Özürüm də deyirəm, də bizdə elə deyirlər, qoy dəmə düşsün, biraz qızsın, qovrulsun, arxasında görəsin. Manaf müəllim, soğanımız qovuruldu artıq. İndi bura nə əlavə eləyəcəksiniz? Bura azca duz atacağım, sonra pomidorun şeyləyəcəm. Çəkəcəm də. Duzu buradadır.
Ah, dədə baba üsulu ilə. Hə, qaşıqla da yox. Hamı məni bilir ki, mən kənd uşağıyam da mən. Ben oturup çörek deyəndə əslində bunu çox adam demir ki, efirdə nəyə lazım. Amma mən özüm olmaq istəyirəm də. Görə məziyyət çəkirəm də bir kaynağın çəngənləri. Yani yerim deyirəm ki, mənim bağışlayım da, mən əlimlə deyirəm. Həm elə şey var, alınmır onu bir kaynağın yeməkdə. Əllən özdəki onun elə bir dadı tamam başqa bir şey olur da, bu həqiqət. Soğanımıza duz tökdük. Amma deməkdiniz ki, bu müğənnilərdən kimin xəsiyyətinə duz səpmək istəyərdiniz? Yox, onu demərəm axı. Amma bunun... var da, duza ehtiyacı olanlar var. Əlbəttə var, amma mən, siz bilirsiniz, mən heç kim xətirinə dəymək. Amma yaxşıları da var, çox bilirsiniz ki, müğənnilərdən heç bəlkə də mən qədər dostu olan yoxdur. Həqiqət. Belə bir insan kimi əlinizin duzu var. İkinci mənada. İnsan kimi, valla mənim deməyim biraz... Elə əsas insan kimi əlimin duzu var. Heç bəlkə də o duzu biraz az atıram, çox atıram. İnsan kimi, nəsə mən özüm haqqında istəmirəm. Adam var ki, deyir, əlimin duzu yoxdur. Nə kimə yaxşılıq eləyirəm, itirir. O heç, hə, o mənadan düz deyirsən. Hə? O heç, o hamının həyatında olur. Canını da qoysan, ürəyini də qoysan, gedib zülümlə qazandığın pulu da ona xərcləyirsən, yenə görürsən ki, Ənan duzu yoxdur, onu inşallah. Həm olur, həyat. Allah, o yaxşı bir söz var. Əslində onun mənasını çox adam bilmədən istifadə edir. Belə bir söz var, deyir ki, Allah hamının öz ürəyinə görsün. Bir də görsən ki, bu sözü elə bir adam deyir ki, da, heç onun ürəyi yoxdur ki, o sözü eşidib. Ürəyinə görə versin, əlində içində tutub alacaq. Əlində. Sən yatsan əgər, of yayın olur, gəl al canımı, arxayın olur. Sən yatsan əgər, of yayın olur, gəl al canımı, arxayın olur. Əs yonsan əgər, kələmin olur, çəkdiyim avədim, qurbanım olur. Beni yonsan əgər, məzlunum olur, düşün çöllərəmə. Beləm, Manaf müəllimin əlinin duzuna artıq 3 ilə yaxındır ki, yoxluyuruq. Maşallah olsun, doğrudan da əlinizin duzu ola bilmir. Əlinizin duzu var. Var maşallah, var. Nə deyim mən, Manaf müəllim. Gələn səfər özüm yenə gələcəm, amma mən yayı gözləyirəm ki, bağa gəlim, bağda mənə qəşəkcənə qonaqlıq verəsiniz. Spor sulamıza keçid alırıq. Spor sulamızdan dərhal sonra hələ studiyamızda nələr baş verəcək? Verilişimizin baş sponsoru isə Femina Xəz Dəri Qaleriyasıdır. Uzun müddətdir bizimlə bərabərdirlər. Təşəkkür edirik buna görə. Biz sizi çox sevirik. Bütün kollektivi də buradan salamlayırıq. Femina Xəz Dəri Qaleriyasıda siz ən keyfiyyətli xəz və dəri məhsullarını münasib çətlərlə əldə edə bilərsiniz. Feminada hər bir xanım öz zövqünə uyğun, könlünə oxşayacaq və gözəlliyini tamamlayacaq şarm. Yaraşıq, ecazkarlıq bir sözlə. Hər şey tapa bilər. Femina Xəzləri Qaleriyasıda tək xəzləri sevənlər deyil, dəqiq və dublonka sevən xanımlarımız həmçinin bəylək də baş çəkə bilər. Femina harada yerləşirsə, direkt ticarət mərkəzi elit binası A giriş əlaqə nömrəsi isə ulduz min Femina Xəzli. Xəzli yaşı dirik və dərhal keçid alırıq növbəti sponsorunuza. Növbəti sponsorumuz isə Oxçuoğlu İnşaat. Oxçuoğlu İnşaat təmir, tikinti, memarlıq və dizayn xidmətləri göstərir. Bildiyiniz kimi təmir mövsümü artıq başladı. Usta axtar, keyfiyyətli və büdcəyə uyğun materiallar axtar, dizayner axtar, usta təmiri keyfiyyətli edəcək ya yox. Artıq bunları siz fikirləşməyəcəksiniz. Çünki Oxçuoğlu İnşaat sizin yerinizə hər şeyi həll edəcək. Təmiri, dizayni, tikintini rahatlıqla Oxçuoğlu İnşaata etibar edə bilərsiniz. Evinizin dizaynını 3D texnologiyasıyla sizə təqdim edəcəklər. Şəkildə gördüyünüzü bir neçə aydan sonra gəlib elə canlı-canlı öz mənzilinizdə görəcəksiniz. Mən əminəm ki, siz də bizim kimi Oxçuoğlu İnşaatı çox sevəcəksiniz. Çünki doğrudan da əl işlərinə söz ola bilməz. Artıq sınaqdan 100-100 keçiblər. Sıra sizdədir. Ünvanımız Əhməd Rəcəbli 33, əlaqə nömrəsi 051-311-91, 012-464-83-05. Təşəkkür edirik və keçid alırıq növbəti sponsor.
sponsorumuza. Növbəti sponsorumuz isə Berlin alma məhsulları üçün artıq Almanya'ya getmək lazım deyil. Çünki Berlin artıq Bakıdadır. Berlin alma mallarının toxtama parakəndə satış mərkəzi də Almanya'nın Dalle Zavodunu rəsmi distribütürdür. Burada satılan bütün məhsullar Almanya'da istehsal olunur. Əsl Alman brendlərindən şampunlar, saç maskaları, balıq, kürsü, qızıl tərkibli, üst kremləri, keçi südünə olan kosmetik vasitələr, ətirli lasyonlar, uşaqlarımız üçün şampunlar və kremlər, əl kremləri və dünyaca məşhur Dali markalı yuyucu tozlar. Bunların hər birini də rahatlıqla əldə edə bilərsiniz Berlin'də. Amma Berlin harda yerləşik? Sədərək Ticaret Mərkəzi Korpus 41. Telefon 012-404-92-02-055-539-39 və 059-99-39-39. Teşekkür edirik birliğine və keçid alırıq növbəti sponsorumuza. Növbəti sponsorumuz isə 8 ildir ki, fəaliyyət göstərən X Lady mağazasıdır. Bilirəm ki, artıq X Lady'ni tanımayan xanım yoxdur. Niyə? Çünki doğrudan da 8 ildir ki, bizimlə bərabərdirlər, zövqümüzə oxşuyurlar, keyfiyyət baxımından giyimlərə söz ola bilməz, gözəllik baxımından söz ola bilməz. Əminəm ki, hər birimizin köməyinə gəlib çata bilirlər. Vulgurun ki, X Lady mağazasında üst geyimləri əlbisələr, iç geyimləri çanta, əyqabı, əynək, parfüm, aksesuar əldə edə bilərsiniz. Məqsədi təbii ki, bayaq vurguladığım kimi keyfiyyətdir ilk öncə, gözəllikdir, sərfəli qiymətlərdir. Hal-hazırda doğum gününə hazırlaşan xanımlarımız. Gedirsiniz X Lady mağazasına, orada sizin üçün endirimlər, kampaniyalar olunacaq. Onun üçün mütləq müraciət edin. Əgər bəylərimiz də bilmirsiniz, xanımıza nə hədiyə edəsiniz, yenə də gedirsiniz X Lady, orada kuponlar var. Məbləği təbii ki, sizdən asılıdır, amma nə qədər çox olsa bir o qədər yaxşıdır, çünki biz xanımların gözü geyimlərdən doymur ki, doymur. 4 mərtəbəli X Lady butikinin ünvanı Nizami rayonu Qaraqarayev prospekti 65D Neftçilər metrostansiyasının elə çıxış da yerləşir. X-Led isə çox yarışacaq. Bunu əminliklə söyləyirik. Əlaqə nömrəsi 055-460-10-50-012-520-13-02. Təşəkkür edirik. Keçid alırıq növbəti sponsorumuza. Növbəti sponsorumuz isə Qaraca xanımlarımızın nömrə bir seçimidir. Hal-hazırda biz sizinlə sürjəti izləyirik. Daha sonra bərabər olacaq. Əsil mirvaridən hazırlanmış yemək dəstləri artıq Bakıda. Qaraca mağazalarında. Şuxluq və zərafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqda. İnnovasiyada sərhəd tanımayan Qaraca daha bir yeniliyə imza attı. Mirvari insan orqanizmi üçün sağlıq, evlilər üçün isə sadiqlik rəmzidir. Bu gözəl mirvaridən hazırlanmış 86 hissə 12 nəfərli yemək dəsti. 84 hissə 12 nəfərli qaşıq bıçaq çəngəl dəstini alın, 7 hissə qranit qazan dəsti və 34 hissə 6 nəfərli çay dəsti hədiyəniz olsun. Qaracam, paylaşacağımız çox şey var. Bax belə, təbii ki, bizim sizinlə paylaşacağımız çox şey var, amma vurgulayım ki, Heydər Əliyev sarayında möhtəşəm bir konsert proqramı keçiriləcək. Onun üçün dünənləri artıq bir xanım iki bilet qazandım. Bu günləri siz qazana bilərsiniz. Onun üçün gözünüzü hər şey daxildən çəkmirsiniz. Az sonra sualımızı səsləndirəcəm. Sualın düzgün cavabını verən bizdən iki bilet qazanacaq hədiyə. Onun üçün gözünüz bizdə olsun. Reklamlara ayrılırıq, reklamlarda dərhal sonra bərabərik. Reklamlar.
Teşekkür ederim Gülbahar Hanım. Çok sağ olun. Teşekkürler güzel ifa için. Ama dünenlere artık bir galibimiz oldu. Sıra geldi bugüne çattı. Görev bugünlere galibimiz kim olacak? Dünenlerde söyledik ki, Anadolu Ateşi'nin 11-14 May arası Heydər Əliyev adına sarayda keçirilen konsertine dünen bilet kazandırdık. Bugünlere artık ikinci günümüzdü. Sualımız belədir. Anadolu Ateşi hansı rəqsiyle dünyanın en suretli rəqs eden grupu olarak Guinness Rekordları kitabına adını yazılmışdı. Hansı rəqsiydi o? Onun adını gözləyirik təbii ki sizdən. Əlaqə nömrəsi 012-404-3115. Amma əgər telefon yanınızda yoxdursa, yenə də Instagram vasitəsilə bu sualın cavabını bizə göndərə bilərsiniz. Gözləyici üçüncü hissədə inşallah qalibimizdə elan edə bilərik. Əminəm. Bax belə, balıqlan müəllim. Belə. Bəli. Darıxmışdıq sizin üçün. Əminəm elə siz də bizim üçün darıxmışdıq. Tək bizim üçün deyil, ümumiyyətlə efirlər üçün. Doğrudan da hər kəs getdiyimiz hər yerdə sizi soruşurdu. Səsinizi özlədik, özünüzü özlədik. İşlər indi necədir? Nələr yeniliklər var sizdən? İnşallah yaxşı olacaq. Yeniliklər çox, mahnılar çox, musiqilər çox. Neçə vaxt elə ayrı-ayrı kanallarda, televiziya kanallarında ekranlardayam. İnşallah dünən də biri mənə sual elədi ki, müğənninin çox gündəmdə qalmasının əsas səbəbi nədir? Niyə siz gündəmdəsiniz? Mən də dedim ki, dövrlə ayaqlaşmaq lazımdır. Əgər müğənni deyir ki, mən vaxt ilə oxuyan olmuşam, belə oxumuşam, belə mahnılarım olur, onun heç nəyə dəxili yoxdur, onsuz da onu bir ildən sonra unudacaqlar. Bu, çox belə çətin bir sənətdir. Yəni, mütləq sən hər il nəsə bir yeni mahnılar oxumalısan, yeni nəğmələr yazdırmalısan. Məsələn, bu dəqiqə Allahdan ömür istəyirəm ki, mən Allah ömrüm çox olsun. Təqribən bir 10 dənə mahnı var ki, hələ mən onları aranjimanlara verməliyəm, hələ mən onları oxumalıyam. Nə bilim, meş deyiləsi deyil. Yəni, material baxımından, mahnılar baxımından heç bir zaman kasatçılığım olmayıb. İnşallah bundan sonra da olmayacaq. İnşallah. Və inanıram ki, ölən günümə bir gün qalmışa qədər elə mağlıq edəm, narahat olun. Allah sizə ömür versin, sizi bizim başımızın üstünə nəsib etməsin inşallah. Bilirsiniz ki, biz sizi çox sevirik. Gülbahar xanım, sizdə işlər necədir? Məndə də işlər pis deyil. Düzdür, bir-iki mahnılarım aranjman hazır olub, onları yazdırmaq lazımdır. İndi bir həftəyə, 10 günə başlayacaq onları yazdırmağa. Baloğlan müəllim çox düz qeyd elədi. Hərdən müğənnilər var ki, deyir, mən nə bilim belə, mən belə olmuşam, mən nə bilim vaxtıykən belə maşın sürmüşəm, indi belə, yəni ki, maşını ilə da danışır. Deyirəm ki, indi həyatdır, o deyir, hər aşıqın bir dövranı olur. Bir də görürsən ki, gözləmədiyim bir müğənni görürsən, elə bir dənə mahnı oxudu ki, deyirsən ki, bu nə qəşəyə mahnıdır. Yəni, necə edib bu boyda pulu verib bu mahnını alıb? Doğrudan, özü də deyir ki, neçə ildir yığıram, deyir, eşitmişəm müğənnidən, neçə ildir, deyir, pul xərcləmirəm, əynimi heçin almıram ki, bir dənə yaxşı mahnım olsun. Görsən, eləsi də var, üzərində işləyir. Amma ki, o da bir mahnı ilə olmurdu. Adamın görək, canında istedad olsun, nə bilim, yəni ki, bu xalqın elə bilin nəbzini tutan mahnılar ifa eləsin. Onu da fikirləşmək lazımdır. Tək insanın özünün də xoşuna gəlməməlidir də mahnı. Görək, hamının tərəfindən də bəyənilsin. Amma ki, yenə də insan öz üzərində işləməlidir. Yəni ki, bu sənətdə yatdın, batdın. Ancaq görək, ayıq olasan. Maşallah, olun ayıq. Amma bizim bugünləri bir təbrikimiz də olacaq. Mən buradan bütün polis işçilərini salamlayıram. Sizə təşəkkür edirik hər şey üçün. Amma bir şey vurgulamalıyıq ki, bu günləri onların arasında çox dəyərli bir insanın doğum günüdür. Mən istəyirəm ilk öncə Eldar müəllim, sizə can sağlığı arzu edim. Uzun ömür arzu edim. Hər zaman etibarlı dostlarınız olsun. Hal-hazırda biz sizi çox yaxın dostlarınızın adından təbrik etmək istəyirik. Sizə can sağlığı arzu edirik. Eldar müəllim, nə xeyir işiniz, gözəl günləriniz varsa hamısına gəlib iştirak edək inşallah. Amin. Təbrik edirik sizi. Oxuyun da, oxuyun. Gözəl oxuyun.
Ad günün, şad günün, mübarekdi mübarek. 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 Var. Buyurun. Mümkünse. Deməli, bizim demək olar ki 17-18 ildə ailə dostumuzdur. Moskvadan gəliblər sabahları. Azər Şamilov professor, bizim orada dövlət Moskvada, yəni ki dövlət balinisasının professorudur, baş həkimidir. Azər müəllim, xoş gəlmisiniz. Həmişə vətənimizə xeyir işlərə gələsiniz. Sabah, sabah Azər müəllimin oğlu elçinin toyudur. Elçini təbrik edirəm. Xoşbaxt olsun. Sabah inşallah. Demək bir varxam sabah toyda. Sabah inşallah. Hə, onların toyundayıq. Leyla xanım, sizi təbrik edirəm. Fərhad, salamlayıram. Firuzə xanım, Aydan. O gün olsun, səbiş üçün olsun. Öpürəm buradan hamınızı. Amin. Cazə versəydiniz, mən də bir neçə təbrikim var. Buyurun. Düzdür, ümumiyyətlə, xoşum gəlmir televizyon ekranlarında təbrik eləməklə. Amma birini deyirsən, ondan sonra mini zəng edir ki, bəs məni niyə təbrik eləmədin? Amma vacib adamlar var ki, bugün bizim bir Mimino restoranı var. O Mimino restoranı musiqiçilərin əksəriyyəti tanıyır. Onun müdiri Əli dayın, Əli kişinin bugün nəvəsinin kiçik toyudur. Mən buradan onları təbrik edirəm. Allah can sağlığı versin. Bir də həmişə demişəm, yenə deyirəm. Türkiyəyə gedəndə mənim musiqiçi dostlarım da bilir. Onlar mənlə gedəndə heç bir narahatçılıq keçirtmirlər. Mənim orada dostlarım var. Bir Etimad adında bir oğlan var ki, təyyarəyə girəndə, aeroporta girəndə bilmirəm necə girirəm, çıxanda bilmirəm necə çıxıram. Heç indiyə qədər də pasportumu heç hara təqdim eləməmişəm. Elə o formada mən gəlmişəm. Bir də Ümid adında bir dostum var. Onun da ailəsini buradan salamlayıram. Və Türkiyəyə gedəndə mən çox rahat gedirəm. Orada bütün Azərbaycanlıları salamlayıram. Bir də bugün kimin toyları var? Kim evlənir, Allah hamıya can sağlığı versin, Allah xoşbaxt eləsin, oğul uşaq yiyəsi olsunlar. Amin, inşallah. Malaf müəllim, elə ad gün demişkən, ən dəyərli hədiyə sizin üçün 53 yaşınızda nə oldu? Əslində mən bu söz deyim, amma sən bir qəbul edin də. Verməyi çim sevirəm, almağı çox xoşlamıram. Xoşum gəlmir o sözlə. Vallahi billahi, həqiqətdir də. Çünki bilirəm ki, onu mənə aldığı şey mənim xoşum gəlməyir. O gün... Amma mən ayrı cür başa düşürəm. Onun ki, gətirir, edirəm, vaxsi, onda ad günü olanda mən də bana nəsə verməyəm. İstəmirəm, babacım. Mən ad günündə, valla billah, heç nə istəmirəm. Onun cavabı olmalıdır da. Bu gətirən adam... Gətirəm mən, onu gətirəm də. Pul belədir ki, mən həmişə pulla təbrik edirəm. Çünki mənim aldığım şey indi onun xoşuna gələ, gəlməyə. Elə fürsətdən istifadə edib, ədalət qardaşımın 3 gün bundan qabaq ad günüdür, dəvət edib. Zəng eləmişəm ki, qardaşım, nə alımsan? Dedi qardaş, mən nə alasın? Mən maşın istəyirəm, onu alamayasın. İstəyirəm, alamayasın. Sən mən nə alasın? Mən də başa düşdüm. İşimi bildim. Nə inədim, getdim. Yəni, ən gözəli belə biləm mən. Yəni, bilirsən, ad gün olur, bir də görsən ki, 50 dənə, 60 dənə hələ bir adı kalon alıb, biri geydimə, biri nə bilim, nargin, argininə. Hə, heç bilmirsən nədir. Ən gözəl, ən gözəl konvertdə nəyə gücün çatır, verirsin. Mən belə xoşlayıram. Hə. Yox, pis fikir də yox. Məsələn, biri köynəyə alır, əyninə gəlmir və yaxud xoşuna gəlmir. Xarakterdən asılıdır da. Manav, ümumiyyətlə, məndən incinməsinlər. Mən insanları da, qohumları da çox sevirəm. Amma nə kimin evinə gedəndə bir şey aparıram, nə xəstəxanaya kiminsə yanına gedəndə əlimdə heç nə tutmaq istəmirəm. İndi olsa xəstəxanalara şey qoymurlar ki, aparmaq. Ümumiyyətlə də qabaqlar da, nə bilim, kimsə setkada almadan malmadan, mən valla iqqət apara bilmərəm. Özüm gedirəm, ona təsəlli oluram, lazım olanda balışının altında nə istəyir. Qadın elə ki, gül verməklə, gülünlə tutarmaq olur. Mən deyən deyirsiniz ha? Hə, bana. Mən deyəni gedib ona 2 kilo alma, 2 kilo armud alındın, yastığın atdı 100 mat qoy, onu versin orada həkimlərin birinə. Dava dərmanını alsın. Dava dərman alsın. Yəni o qədər resept yazır. Yəni belə deyirəm. Yəni mən olan deyirəm. Yəni kimsə kiməsə xoş getsin. Nə olsa bu budur. Yəni olan demək lazımdır. Mən öz xasiyyətimi deyirəm. Amma söhbət edəcəyik təbii ki, əslində çox maraqlı, səmimi açıqlamalar idi. Balıqlan müəllim, bəlkə ifa edəsiniz bizim üçün. Çox xahiş edirəm. Necə məsləhətdir, bir oynaq mahnı ilə mən tamaşaçılarıma buradan bildirmək istəyirəm ki, görürəm bəzən qulaqlarıma səs gəlir ki, Balaoğlan müəllim son zamanlar elə lirik mahnılar oxuyur. Valla, Balaoğlan müəllimə kim nə ürəyi istəyir desin, lab istəyirsiniz, valsa oxuyum sizin üçün. Ancaq indi o
Baxın, buyurun. İstəyinə buyurun. Bir oynaq mahnıyla televizyonun ekranlarının o yanda kim qalıb oynasın. Buyurun. Thank you.
Teşekkür ederiz Gülbahar Hanım, çok sağ olun. Ama artık bizim galibimiz var. Yani ki bu iki biletin sahibinin adını açıklayacağız. Sualımız belədir. Anadolu Ateşi hansı rəqsiyle dünyanın en sürətli rəqs edən grupu olarak Guinness Rekordlar kitabına adı yazılmıştı? Cevap tabii ki çok basit. Karadeniz rəqsiyle tabii ki. Mən istəyirəm Sevinç Məmmədovanı təbrik edeyim. Sevinç Hanım. Çox şanslısınız. Mən belə düşünürəm. Bu iki bilet sizindir. Xəzər ailəsindən, Xəzər TV-dən gəlib götürə bilərsiniz biletlərinizi. Bunu Dilbərə verəcəm. İnşallah ki, sahibi gəlib götürər öz biletlərini. Sponsorlarımıza keçid alırıq. Sponsorlarımızdan Amma sponsorlarımıza keçid almamışdan öncə buradan təşəkkür etmək lazımdır. Novruz Şirinova təşəkkürlər düşür. Amma nəyə görə təşəkkür edirik? Çünki bu günləri Sənan bizimlə bərabərdir studiyada. Sənan da Manaf müəllimi çox sevən bir insanlardan biridir. Onun işdən icazı verilər ki, bugün bizimlə bərabər olsun. Buradan indi salamlayırıq. Novruz müəllim, təşəkkür edirik sizə. Çox sağ olun. İnşallah övladlarınızın toyunda sevə-sevə iştirak edəcək. Amin. Bax Amin. Belə. İndi isə nə edirik? Sponsorlarımıza keçid alırız dərhal. Sponsorlarımıza keçid alaq. Verilişimizin baş sponsoru uzun müddətdə bizimlə bərabər olan Femina Xəzdəri Qaleriyasına böyük təşəkkürlər düşür. Biz xanımları hər zaman düşünürsüz, hər zaman sevindirirsiniz. Buna görə sizə ən böyük təşəkkürlər düşür. Hal-hazırda ekranlarınızda Könül xanımı görürsünüz. Könül xanımın elə seçimi də Feminadır. Femina harada yerləşir? Sedirik Ticaret Mərkəzi Elit Binası A giriş. Əlaqə nömrəsi Ulduz 1000. Feminada hər bir xanım öz zövqünə uyğun, könlünə oxşayacaq və gözəlliyini tamamlayacaq. Şarm, yaraşıq, ecazkarlıq bir sözlə hər şey tapa bilər. Təşəkkür edirik Feminaya və keçid alırıq növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Oxçoğlu İnşaat. Oxçoğlu İnşaat təmir, tikinti, memarlıq və dizayn xidmətləri göstərir. Bildiyiniz kimi təmir mövsümü artıq başladı. Usta axtar, keyfiyyətli və büdcəyə uyğun materiallar axtar, dizayner axtar, ustaların təmiri keyfiyyətli edəcək ya yox, bunları fikirlər. Amma siz artıq bunlardan canını tutarır. Niyə? Çünki Oxçoğlu İnşaat sizin yerinizə hər şeyi həll edəcək. Təmir, dizayn, tikinti rahatlıqla Oxçoğlu İnşaata etibar edə bilərsiniz. Evinizin dizaynı 3D texnologiyası ilə hazırlanacaq. Yəni, siz şəkildə gördüyünüzü artıq bir neçə aydan sonra öz evinizdə, mənzilinizdə canlı-canlı görəcəksiniz. Onun üçün etibar edin, öz peşəkarlarımızı biz sizə təqdim edirik. Əminəm ki, siz də peşman olmayacaqsınız, çünki doğrudan da əlişlərinə söz ola bilməz. Ünvan Əhməd Rəcəbli 33, əlaqə nömrəsi 051-311-1191, 012-464-8305. Təşəkkür edirik və keçid alırıq növbəti sponsorumuza. Növbəti sponsorumuz isə Berlin. Alman məhsulları üçün artıq Almaniya getmək lazım deyil, çünki Berlin artıq Bakıdadır. Berlində nələr var? Şampunlər, saç maskaları, balıq gürsü, qızıl tərkibli üz kremləri, keçi südünə olan kosmetik vasitələr, ətirli lasyonlar uşaqlarımız üçün şampunlər və kremlər, əl kremləri və dünyaca məşhur dəli markalı yuyucu tozlar. Bunların hər birini harada əldə etmək mümkündür? Təbii ki, Sedərək Ticaret Mərkəzi Korpus 41 telefon nömrəsi 012-404-92-92, 055-539-39 və 059-99-39-39. Amma bizim min dediyimizi eşitməkdənsə, bircə dəfə gedirsiniz, alırsınız, istifadə edirsiniz və keyfiyyətinə əmin olursunuz. Təşəkkür edirik Berlinə və keçid alırıq növbəti sponsorumuz. Növbəti sponsorumuz isə 8 ildir ki fəaliyyət göstərən X-Radiyə təşəkkürlər düşür. X-Radiy mağazasında üst geyimləri, elbisələr, iç geyimləri, çanta, ayaqqabı, eynək, parfüm, aksesuar əldə edə bilərsiniz. Təbii ki, X-Lady'nin məqsədi ilk öncə keyfiyyətdir, sərfəli qiymətdir, gözəllikdir. Onun üçün mütləq müraciət edin. Doğum gününə hazırlaşan xanımlarımız sizin üçün endirimlər və kampaniyara X-Lady'də davam edir. Amma əziz bəylərimiz, əgər fikirləşirsinizsə, xanımınıza nə hədiyə edəsiniz, yenə də X-Lady'ə gedirsiniz. Amma seçimi siz etmirsiniz. Siz bir seçim etməlisiniz. Aldığınız kuponun məbləği nə qədər olsun. Amma təbii ki, nə qədər çox olsa bir o qədər də yaxşıdır. Kuponu alıb evə təqdim edirsiniz. Daha sonra xanımlarınız özləri gedib öz seçimlərini edəcəklər. 4 mərtəbəli X-Lady butikinin ünvanı Nizami rayonu Qaraqarayev prospekti 65-də Neftçiləy metro stansiyasının çıxışında yerləşir. X-Lady sizə çox yaraşacaq. Bunu əminliklə söyləyirik, çünki artıq 8 ildir ki sınaqdan 100% keçiblər. Əlaqə nömrəsi 055-460-1050, 012-520-1302. Təşəkkür edirik və keçid alırıq növbəti sponsorumuza. Növbəti sponsorumuz isə Qaraca xanımlarımızın növbəti
nömrə 1 seçimidir. Biz sizinlə hal-hazırda sürəti izləyəcəyik, daha sonra bərabərik. Əsl mirvaridən hazırlanmış yemək dəstləri artıq Bakıda, Karaca mağazalarında. Şuxluq və zərafətin ən dəyərli daşlarından olan mirvari artıq süfrələrimizdə yer almaqda. İnovasiyada Sərhəd Tanvən Karaca daha bir yeniliyə imza attı. Mirvari insan orqanizmi üçün sağlıq, evlilər üçün isə sadiqlik rəmzidir. Bu gözəl mirvaridən hazırlanmış 86 hissə 12 nəfərlik yemək dəsti. 84 hissə 12 nəfərlik qaşıq bıçaq çəngəl dəstini alın, 7 hissə qranit qazan dəsti və 34 hissə 6 nəfərlik çay dəsti hədiyəniz olsun. Karacam, paylaşacağımız çox şey var. Bax belə, təbii ki, bizim sizinlə paylaşacağımız hələ çox şey var. Bu günləri geyimimizə görə hər zaman olduğu kimi artıq neçə ildir ki, bizimlə bərabər olan Mango'ya təşəkkürlər düşür. Amma hansı Mango'ya? Park Bulvardakı Mango'ya təşəkkürlər ki, hər zaman bizimlə bərabərsiz, hər zaman bizim tamaşaçılara gözəl təqdim edirsiniz. Hal-hazırda Mango'da endirimlər, yeni kolleksiya sizin ixtiyarınızdadır. Müraciət edin, əminəm ki, siz də bizim kimi təbii ki, çox peşman olmayacaqsınız. Cahan qrupu və dəyərli ansamblimiz. Çox sağ olun ki, bugün bizimlə bərabər idiniz. Hər zaman olduğu kimi vurğulayıram ki, verilişin yaraşığı, gözü bəbəyi, göz muncuqları sizsiz. Təşəkkürlər sizə düşür. Yavaş-yavaş qonaqlarımızla sağollaşmağa doğru gedirik. Manaf müəllim. Bəli. Manaf müəllimin artıq 53 yaşı tamam oldu. Düzdür, hər zaman söyləyirək ki, arzudan arzu doğur, bir arzu yerində gerçəkləşirsə, olursa, ondan dərhal sonra yeni bir arzu ürəkdə yaranır. Manaf müəllimin hal-hazırdakı arzusu nədir? Mənim hal-hazırda arzular çoxdur. Aha. Çoxdur. Hə, bir deyil, iki deyil, yəni, üç deyil, hansından başlayasan bilmirsin. Məsələn, deyirlər ki, evladımın toyun görüm, nə bilim, oğul toyu görüm. Mənim üçün bunlardan vacib bir olanı var. Mənim bir ən yaxın dostumun bir problemi var. Bir dəqiqə həyatda arzum olur ki, o dostumun qapısı açılsın, problemi həll olunsun. Amin inşallah. Mən bunu istəyirəm. Evlat toyundan da qabaq onu istəyirəm. Amin yenə inşallah. Yenə də dost. Yenə də Həli. Dost. Yenə də dost. Biz elə də bu mahnı da, indi oxuduğum mahnı da ona həsr olunub əsrində. Elə üst-üstə də düşür. Daha yaşım o yaş deyil. Elə 53 yaşda da o yaş deyil. Səhvə yol verəsən. Elə... Ona. Aha, təşəkkür edirik Manaf müəllim. Çox sağ olun. O mahnı yazılıb ona. Manaf o dostuna bizim salamımızı yetir. Bizim İnşallah bizi baxırız. Var, yaxşı olan deyir. İnşallah Allahın köməkliyi ilə yaxın vaxtlarda o da elə oturub bir qonaqlıq yeri. İnşallah. Gedirlər. Çox Səni sağ olun. Səni bir daha təbrik edirəm. Çox sağ olun. Allah sənə can sağlığı versin. 53 yaş hələ heç nədir. 53 yaşda hələ bu qədər sənin Allah bilir nə qədər musiqilərin, nəğmələrin, mahnıların olacaq. Səni bir daha təbrik edirəm. Allah sənə can sağlığı versin. Təşəkkür edirik. Çox sağ ol. Təşəkkür edirəm ki, bu... Mən də təbrik edirəm. Mən də gəlmişəm bu dəfə. Çox sağ ol. Təşəkkür edirik. Sağollaşırıq. Allah qızıva bir evlad versin. Gələk göz aydınlığı. Amin. Amin. Sağollaşırıq artıq. Tamaşaçılarımızla da sağollaşırıq. İnşallah birinci gün xətasız, balasız yenidən sizinlə görüşmək ümidi ilə təbii ki. Buyurun, Manaf müəllim. Dostumun dar günündə ondan bitər qəm yemişəm Mən elə bir insanam ki, qaraya qara demişəm Mən dostumun dar günündə ondan bitər qəm yemişəm Mən elə bir insanam ki, qaraya qara demişəm Hər şey vaxtında gözəldir
alışır yanar ürekti. O mahçin olmayan arzu indi neyime geneydi. Her şey vaktinde güzeldi, alışır yanar ürekti. O mahçin olmayan arzu indi neyime geneydi. Daha yaşım o yaş değil, kimse beni kınamasın. Maldanlara sözüm yoktur, dostlar beni bağışmasın. Daha yaşım o yaş değil, kimse beni kınamasın. Maldanlara sözüm yoktur, dostlar beni bağışmasın. Sevip yaşadım hayatı, yarı böldüm süreğimi. Ben ne deyim ne danışım, bilen bilir yüreğimi. Sevip yaşadım hayatı, yarı böldüm süreğimi. Ben ne deyim ne danışım, bilen bilir yüreğimi. Biraz vaksız büyümüşem, biraz da uşak olmuşam. Yavaş yavaş anladım ki başı karlıkta olmuşam. Biraz vaksız büyümüşem, biraz da uşak olmuşam. Yavaş yavaş anladım ki başı karlıkta olmuşam. Daha yaşım o yaş değil, kimse beni kınamasın. Maldanlara sözüm yoktur, dostlar beni bağışlasın. Daha yaşım o yaş değil, kimse beni kınamasın. Maldanlara sözüm yoktur, dostlar beni bağışlasın. Daha yaşım o yaş değil, kimse beni kınamasın. Maldanlara sözüm yoktur, dostlar beni bağışlasın. Daha yaşım o yaş değil, kimse beni kınamasın. Nadanlara sözüm yoktur, dostlar beni bağışlasın.